Azərbaycanlılarla Çeçenlərin Rusiyada mövqelərində Azərilər daha şərəfli görünürlər. Ramzan Kadyrov özünü Putinin peşkası, piyadası adlandırır. İlham Əliyev qarşısında isə hər ikisi peşkə görünürlər. Ramzan Çeçenlərin şərəf və ləyaqətini heçə endirdi. İlham Əliyev isə xalqımızın şərəfinə ləkə gətirmək istəyənləri əydi, sındırdı, üzr istətdi. Çünki xalqımızın Rusdan və Çeçendən də qədim kök və ləyaqət qaynağı var. Bu xalq əyər, əyilməz. Cövhər Dudayev Çeçen xalqına şərəf və ləyaqət gətirmək istədi. Qorumaq istəsə də Ramzan Kadyrov bütün bunları heçə endirdi, sındı, dit çöktü, əyildi, boşqabdibi yaladı. Onu Rus həm əydi, həm də sındırdı. Baltaya sap olsa da öz kökünü və budaqlarını kəsməkdə Ramzan Kadyrov davam edir.